gonna give a shit. Yolun arka tərəfində, çaylı yolun arka tərəfində dayanmışım. Nə mövqe tutacaqlar, nə yiyəcəklər? Piyada əsgərlər hamısı onu gözləyir. Yəni keçmək mümkündür. Onlar oradan BMP 2 vasitəsi ilə vururlar bizi. Nəhayət ki, texnikalarımız hərəkətə gəldi. Piyadalarımız onların ardınca düşmənə qarşı hücuma. Allah amanında. Sağ ol, sağ ol. Beni de kıdaya beni de hakikaten yorma kıra. İleri gitler. Gidin de bana, sabahın gidin de bana. Dala kalmıyor. Oldu, oldu. Dala kalmıyor, gidin. Koşunumuz harekete gelip. Bakın sen emin gelin. Evet abi çıkar. Durmaz bir yer. Ay ay. Allah işte. Allah qoysa hamısı qələbədən sonra orada hamısı qələbədən sonra orada yaxşı yaxşı Hadi. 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 Hadi